Bizim küçük mülkiyatımızdır. Siz Zəhmət olmasa ünvanı əvvəlcə deyin, bura hara. Nəsib rayon, Nəsib bəy Yusuf bəyli, elektron ünvan 74, ancaq köhnə ünvanı 54-dür. Bu ünvanda bizim baxsa yerləşir, həm də özümüzün xüsusi mülkiyyətimizdir. Xüsusi mülkiyyətə qarşı MTK Gloria tərəfindən o qədər təzyiqlər olub ki, o qədər bizi sarsıntı keçirmişik ailəcən. Amma bunlar yenidən əl çəkmirlər. Evimizin yanını bugünkü gündə dağıdırlar. Dağıdırlar. Biz bunlardan soruşuruq, bu nə məsələdir, nə inirsiniz siz? İndi artıq bu tərəfə keçirlər, o biri tərəfdən qutardılar, bu tərəfə keçirlər. Bu tərəfdə bunlar yenidən başlayıblar ücret sıvaylar vurmağa, has ki evimizin divarına. Bəli, divara küsü mülkiyyətdir bura, 2021-ci ildə tikilib, oysaki 2021-ci əsrin evidir. Bu köhnə gecə qondulardan deyil, bunlar nə istəyirlər, mən anlaya bilmirəm. Sizin qubçalı sənətli, qanunlu mülkünüz. Bəli, vahid əmlakdır, bu xüsusi mülkiyyətdir, torpağı da özəlləşdirib, özü də özəlləşdirib, amma bunlar alçaymır. Gloria MTK neçə vaxtdır, nə müddətdir sizdən bu məsələ ilə bağlı? Bunlar Gloria MTK artıq bu il yanvarın 20-sindən hansı ki başladılar, bunlar bizim divarı söhdülər, divarı sökəndən sonra Asar çöktüler, asar çökenden sonra yoldaşımın kolunu vurdular, zedelediler. Ne bileyim, biz bir ay kolu gipste kaldı. Ondan sonra bizim Aglayı söktüler. Aglayı söktüler. Neye bahane edip Aglayı söktürürler? Bilmiyorum, anlaya bilmiyorum. İndi büyükü Aglayı söken icra hakimi, Nəsim rayonu icra hakimiyyətinin baş memarı gelmişti. Demek ki, Nəsim rayonu icra hakimiyyətinin baş memarı sifarişlə gəlib də bu şirin sifarişlə. Bəli, baş memarı gelmişti. Gloria MTK'dan bir 40 nəfər quldur gelmişti bura. Neye əsas getirip sökülür? Əsas heç nə. Bu güya ki, bu nəsədə ziyanlı bir şeydir. Biz bunlar bilirsən bizim qabağımızda elə şeylər çıxardılar. Bizim bizə aid deyil. Biz eləyə bilmərik ağlay. Başqaları eləyə bilər. Deməli bir dənə bak bir dənə şeyi ancaq bizə qarşı düşmənçilikdir burada. İcra hakimiyyətindən düşmüş başlamış Gloria MTK-ya qədər hamısı düşmənçiliklə başladı. Nə zamandan başladılar bak burada texnikanı gətirməyə? Bugün səhər-səhərdən. Bəli, biz bunları xəbərdar edəcəyik. Buranı onlar kəsirlər də, bu buranı. Siz bizim evin yanından eləyə bilməzsiniz, eləyirsinizsə, bu bizim evimiz çökə bilər. Bunlar yenidən başlayırlar qazmağa, sıvay vurmağa, nə bilmə. Əslində baxsa, hər iki binanın arasında 30 metr. Belə bir qanun olmalıdır. Hansısa da qanun ara məsafəsi olmalıdır, bəli. Belə bir qanun olmalıdır binaların arasında ziyan gəlməmək üçün. Biz də bunlara deyirik, bizdən aralı eləyin. Qanun siz layihəni göstərin, xatiyabı görək ki, biz harada eləyəsiniz. İndi sizə bir söz yox, arxadakı ərazi var ha. Bunlar qazı tapar. Orada sizin yəni özü boş məsafəniz varmı? Yəni qanun şərtlə. Onlar bitişi ancaq bitişi başlayırlar deşməyə. Bitişi vurmağa, sıvaylar vurmağa. Mən görürəm, bəli. Bunlar bizim evimizə qarşı. Sadəcə... Bax, bu Gloria MTK buradadır. Sizin bina hal-hazırda bu tikinti şirkəti tərəfindən zədələnir. Bəli, bəli. Heç keçməyə cəhd etmişsiniz mi içəri? Sizə nə deyil? Yox, onlar qoymurlar. Onlar içəri qoymurlar. Heç imkan da verirlər ki, kimsə də keçsin içəri. Onlar bilir ki, bunlarda o qədər çatışmamazlıq var ki, onlar vəbşəyə ümumiyyətlə burada heç kimi qoymurlar. Bax, indi hansısa yerlə polis əməkdaşları gəlmişdi. Gəlmişdi. Nə dedilər polis əməkdaşları? Polis əməkdaşları dedilər ki, bəli, bu sıvayları vurmağı saxlatdırdıq. Saxlatdırdıq ki, bu evə ziyanlıq deyil. Əgər ziyanlıq deyilsə də niyə vurursunuz? Olmaz belə bir şey. Necədir? Xanım, bu təcili yardım maşını gəldi, vəziyyəti çox pis idi. İndi təcili yardım da maşını oradadır, görürsünüz, həkimlər də içərdə. Xanım, şəms, deməli... Körpələr evi uşaq bahçasının müdiridir, bəli. Pedagog insandır. Mən də təsisçisi yavrum. Amma bunlar bizə bu xüsusi mülkiyyətə imkan vermirlər. Bunlar deyir, buradan zorla da olsa köçməlidir. Baxın, deyirsiniz ki, Aglay deyirlər ziyanla, amma qarşı binada altında hətta Aglay da var. Əgər ziyandırsa, niyə bəs o binanın altında Aglay var? Biz də onlara sual veririk ki, qabaqda Təhsil Nazirliyinin, Bakı Təhsil Nazirliyinin binası var 3 mərtəbəli. Orada Aglaydı. Nəyə görə bizə olmaz, ora olar.
Neye göre obüsler olmaz, onlar bize olmaz. Biz onu anlayabilmirik, bu kili standartları. Bu prezident her gün der bu kili standart. Rehberler el çeksin. Rehberler bundan el çekmiyorlar. Bugüne kadar hansı kurum, bu problem neçə müddətə devam ediyor? Bu yanvar ayının 20'sinde hansı ki bizim evi... 19'dan 20'sine keçen gece saat 3'de bu Gloria MTK ekskvatorla bizim binamızın, sahəmizin zaborunu, asarını dağıtdılar. Hansı qurumlara, aidiyyatı qurumlara müraciət etmişsiniz? Azərbaycandakı bütün qurumlara vermişik. Sizin işin hətta məhkəmədədir. Məhkəmədədir, bəli, məhkəmədədir. Bəs o necə baxılır? Məhkəmə proseslərindən razı qalırsınızmı? Biz çox razıyıq. Çox razıyıq. Biz neyle bağlı məhkəmə prosesinə, məhkəməyə müraciət eləmişdiniz? Bax, bizim evimizin qabağına zabor çəkmişdilər. Bunlar deyirdilər ki, o başımıza bu zaboru çəkdirən adam. Deyirdim ki, söhtürüm bunu, bu olmaz xüsusi mülkiyyətin qabağını. Deyirdi ki, mən söhtürə bilmərəm, mənim başıma güllə vurarlar. İndi mən ona deyirəm ki, Rəhim Qazıyev də deyir ki, Şuşanı alsam başıma güllə vurarım. Nə oldu? Nə oldu, bəh Paşinyan? İndi bilirsiniz nətərdir, bu adamlar anlamırlar, bunların təhsilləri yox, gəlib ancaq daşı daş üstə qoymağa, bunlar hüquqi cəhətdən heç nəyə anlamırlar. Siz qeyd etdiniz ki, prosesdən razısınız. Yani bu qurumlar razı. Bəli, mən Allah prezidentimizə can sağlığı versin. 9-dan keçməsinə baxmayaraq indi sizin bütün obyekti mühasirədir. Yəni siz tam olaraq nədən razısınız, mən onu anlamadım. Mən razıyam ondan ki, bugünkü gündə bizim məhkəmə sistemində işləyən adamlar hamısı cavan kadrlardır. Aksəriyyət heç biri köhnə kadrlardan heç kim yoxdur. Sağ olsun prezidentimiz bunu yaradıb. Bu deməli, hər bir cavan kadr özünə də hörmət edir, qabaqdakılara da hörmət edir. Məhkəmə sistemində... Bu demək istəyirdi, həmkarımız demək istəyirdi, odur ki, deyək ki, məhkəmə prosesinə razıyam. Məhkəmə hansı qərarı çıxardıb? Siz nədən razısınız yəni? Deyin, bizim evimizin qabağını bunlar qanunsuz olaraq bağlamışdılar ki, bura bağlanmalıdır. Onu söhtürdülər məhkəmə. Səbəb nə idi onun bağlamalıdır? Göy təhlükəsi. Bunlar deyir ki, bizə belə şey, biz bu territoriyanı almışıq. Yox, hə də, biz bu territoriyanı almışıq. Deyir yaxı, biz bizim xüsusi mülkiyyəti almamışıq. Siz nəyi bağlayın? Qlora MTK-nın qanunsuz əməllərinə qarşı aidiyyəti qurumlar hansısa bir tədbir görünmür. Elə bir tədbir, nəsə də görüblərsə, bunlar heç nə eləmirlər. Şahin bəy, sizi... Bunlar heç nəyə tabi deyirlər bu Gloria'ya. İbrahimov və İradə evin həm sakini, həm sahibəsi. Günün səhər saatlarından bunlar başlandılar düz bizim evin dibindən svail deyən quruqla vurmağa. Polisi çağırdıq, fövqəladiyyə müraciət elədi. Baxmayaraq ki, bağçamda 50 dənə uşaq var. Bağçanın uşaqları ayağımdan yapışıb deyirlər, nənə bu nə səsdir? Ona baxmayaraq, öz başınalıqla məşğullar. Baxmayaraq ki, ara məsafəsi olmalıdır. Məhkəmədə işimiz gedir. Məhkəməmiz hələ, bəlkə məhkəmə bunların xeyrinə qərar çıxardacaqdır. Bunlar nə öz başınalıq eləyirlər, bu nə öz başınalıqdır. Gün orta o projektorları qoyanda, bildim ki, burada nəsə var. Təzə evə çatmışdım, başda gördüm ki, işə başlayıblar. Oğrudular bunlar, qanunsuz, yəni... Gecə ilə işlər. Gecə ilə, siz kimsiniz gecə ilə? Tez özümü çatdırdım, gəldim bura. Gəldim, baxdım ki, yenə də başlayıblar. Müraciət elədim, həkim zaklıçinə verdi, uşa özümdə deyildim. Polis gəlmirdi. Axırda dedim ki, bəlkə mən... Həsarət yetirəm, bunların projektorlarını qıram ki, onlar içləyə bilməsinlər. Özümdə deyildim, görün indi nə vəziyyətdəyəm. Bəyəqlarım ondan da pis vəziyyət. Gördük, təcili tibbi yardım gəlmişsiniz, siz müdahalə edirdim. Onun hamısı kameramda qayd edilibdir, hamısına baxarsınız. Axırda onu vurdum ki, bəlkə polis gəlsin. Gəlsin, aparsın məni, mənim canımı qutarsın bunların əlindən. Bəs polis gəldi, nə dedi? Polis gün ortadakı polis dayandırdı işi. İçəridə bu boyda şax ola ola, bunların yanı gözləri o boyda mı qan örtüktü bunları? Xanım, siz 9 ay yaxındakı bu problem davam edir və siz dəfələrlə polisə müraciət etmişsiniz. Bəli, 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 işimiz polisdə gedir. Gəlib tikintini dayandırırlar müvəqqəti.
Ben sizin kurumlardan ne kullanırım ben? Bu tikinti şirketinin arkasında kimler dayanır ki? Yakin yakin büyük bir adam dayanır. Valla yani bilmiyorum. İcra buların tarafında da değilsiniz. İcra buların tarafındadır. Çünkü Aglayı sökəndə Misale Hanım da benim geyiklerim de var. Atmışam Misale Hanım'a. Buranın sökəndə açıq aşkar icra hakimiyyətinin baş memarı Ələskər adında bir şəxs bunların başının üstündə durmuşdu. Onların işçiləri kimdir icra hakimiyyəti? Onlarla əl birdimi ki, bunlar gəlib bir yerdə mənim? Sizin binanın ağlayını sökər. Onda da vəsarət yetirdirdilər. Siz bilirsiniz mi, ikinci şəkədə kimi məxsusdur? Tanıyırsınız mı? Hansı məmura? Məmura bilmirəm, ancaq Orxan adında kimdirsə bunların başında duran. Bəs adiyyatı deyilənə görə, hamı da deyir ki, Orxan kimdirsə spikerdən yaxındır. Spikerdən mi, spikerdən mi, abidindən mi, kimdənsə çox yaxın bir münasibətdədir. Söhbət Orxan Əliyevdən gedir. Bəli, deyilənə görə onun tikintisidir. Bizə deyilər ki, axır əvvəl çıxmalısınız. Axır əvvəl bizim... Kim deyir onu sizə konkret? Bəl Şahin müəllimlə bayaqlar telefon danışığı oldu. Kimlə? Kimlə danışıb? Şahin müəllim bayaqlar siz kimlə danışırdınız? Dedilər ki, soranda bizimdir bura. Kim dedi sizə bir məbləğ təklif olunurdu bu şirkət olaraq? Bizə bilirsiniz nə təklif eləyirlər? O birisi küçədə, ikinci mərtəbədə obyekt bizə təklif elənir. Bu boyda bir bloklu bina tikiləcək bir yerdə bizə ikinci mərtəbədə 500 kvadrat metr obyekt təklif eləyirlər. Burada binalar olsun. Gərək uşaq bağçası hansısa binanın altında mı olsun? Lap dövlətimə pay verim. Gəlsin dövlətim burada bağça yaratsın, bağça işlətsin. Ayın 24-ü mən özümün vəsaitimə, bağçamın uşaqlarını, ikinci Fəxri Xiyabana şəhidlərimin üstünə aparıram. Patriotizm üstündə mən tərbiyə eləyirəm uşaqlarımı. Mən belə bir uşaqlara, mən belə bir xeyirxah bir işlə məşğulam. Bunlar məndən nə istəyirlər? Mən belə bir qadın deyiləm, görün bunlar məni nə hala salıblar. Mülkiyyət hüququnuz pozulur. Çox pozulur, çox pozulur. Sizə şantaj olunur, təzyiq olunur ki, siz... Axır əvvəl buradan çıxmalısınız. Hətta xanıma bir dəfə də olunur. Bizim evimizdə, bizim adamımız da sizdən böyükdür. İndi o qolun məsələsi, incə bizə hədə qorxu gəldi ki, xanım oraya daş attı və mən işi necə dayandıram? Bizim kanalımız vasitəsilə ölkə rəhbərliyini, aidiyyəti qurumlara necə müraciət etməlisiniz? Prezidentimizə çox-çox xahiş eləyirəm, yoldaş prezident. Ali prezident, gözəl prezidentimiz, sizdən çox xahiş eləyirəm. Dün əsraha gün siz öz çıxışınızda dediniz ki, heç kimin ixtiyarı yoxdur qanunları pozmağa. Heç bir məmurun iki dənə yeni icra hakimiyyəti təsdiq elədi prezidentimiz. Dedi ki, heç kimin qanunları pozmağa ixtiyarı yoxdur. Bu nə qanunsuzluqdur? Nə qanunsuzluqdur? Məhkəmədə işimiz gedir. Fövqəladə bunların işini bir dənə keçin, baxın. Bir dənə təhlükəsizlik qaydalarına riayət eləmir. Yenədən deyəsən, sizə divarı sökülər. O günləri oranı yenə sökdülər. O günü işlədikləri yerdə. Ora daş düşdü. O moment çöldə, bağçada uşaq var idi, ancaq yatan saatları idi. Hamısını mən sizə verərəm. Ora onlardan daş düşdü. Pompadan bura beton düşdü. Qorxmurlar mı bura? Demək onda bu belə çıxır ki, bu binanı körpələrin başına uçurdular. Belə çıxır, belə çıxır. Saymırlar ki, burada binada uşaq var. Yəni o binanın arxasında tam o divarından formu siz, qazılması da bir təhlükədir binanın. Siz mənim kameramla da gəlib baxa bilərsiniz. Şəkillər falan çəkilir mi? Məsələn, yox. Heç bir aqlaşma. Oldu Şahin müəllim aqlaşma. Aqlaşma oldu. Siz çağırdınız. Bax, burada baş verən qanunsuzluqlarla bağlı. Bir aqlaşma yox, heç bir aqlaşma olmadı. Heç bir aqlaşma olmadı. Bizim işimiz məhkəmədədir, oldu. Məhkəmədədir, biz qanunu yoluna gedirik. Mənim o deri, mənim qanunlarım qutardığı, onların qanunları qutardığı yerdə mənim qanunlarım başlayır. Mən sivil bir dövlətdə yaşayıram, hüquqi bir dövlətdə yaşayıram. Kimin ixtiyarı var məni bu boyda tapdalamağa? Polisə deyirəm, çıxardın da o projektorləri. Çünki mən gedən kimi yenə başlayacaqdım. Yəni, heç kimin ixtiyarı yoxdur o projektor oradan çıxartmağa.
İki tane bir, niye her yerde bir projektördü? Niye burada imin iki tane projektör koydum? İş görünmesi için koydum. İş görünmeyi için koydum projektörü. Körpeler evinin direktörü. Ben neyim? Bir müellime. Ben özüm özümden utanıram. Bu bütün dünya da eşitsin. Bütün hamı da eşitsin. Bilirim ki sizi yalnız Azerbaycan'da yok. Bütün dünyada dinleyirler. Ben öyle bir kadınıydım ki ben magazinden çörek alanda ben kızarırdım. Görün indi bunlar beni ne hala saldılar. Görün beni ne hala saldılar bunlar. Ben özümde olmadım. Bilmirəm ne inedim. Axırda dedim ki polis gelmir, heç kim gelmir. İçeride oturmuşam, ev çirkelenir. Axırda dedim bircə dənə əlacım var da qoyu belki onda polis gələr. Dedim projektorları qırın, belki onda polis gələr. Yenə də gəlmədi. Biraz ondan sonra geldi polis. Geldi ta bilmedim. Ben polisi burada koydum. O deyi hamısı bakırlar, gülürler, izdiva yutsa Rus demişken. Gaz kufası böğrümde, zibil yeşiller böğrümde. Kalmışam havasız arada. Bak Allah'ım da olsun. İlk günümde. Çekil de gel, bunlar da çekil. Deyin de siz de deyin. Biz de 2000'in arasında kalmışam. O kadar değil, hiç kim değişir. Mismar tökülür, taş tökülür, ağaç tökülür. Gözüme töküldü, ayağımı kırdan. Her şey başıma tökülür. Siz emir acet eylemirsiniz ki. Gelmişim, her yere yazmış. Bu boyda binanın kapanına. Böyük bir hasar çekilir ama orada çekilmiyor. Öyle mağdı hasar kemisi. Töktüm. Kızım hiç kim bakmış gördünüz. Hiç kim. Her yeri eylemiş, hiç kim bakmış. Başımıza her iş getirirler. Bak o arada. Birinci biz alıp yolu çekmeliyiz. Ne almadı ne çekmeliyiz. Allah'ım da törpe çağrı deşe çıkabiliriz. Komutaş tepemize çıkıyor. 5 metre arası yok değil. Valla 5 metre. Gidiyor oldu bak çekip görün onu. Gaz durbası böğründe. Öbür binanın yeşiller böğründe. Evin divarı böğründe. Nefes alabilmirik. Kime deyirsin? Hiç kim bakmır. Demeyle dur. Bakmırlar, hep bakmırlar. Kızım valla bakmırlar. Sizin evde sökülmelidir. Sökülmelidir. Gidik ki yolu. Ben size danışık olubdur. Evinizde var. O deyir yola düşür. O deyir o bin alacak, bu deyir bu bin alacak, yol olacak. Hiç ama siz ortalıkta kalın. Kızım sen de durmalısın. Bu istimde kalın. Daktır böyle kağıt var. Değilsen gidip göstereyim. Yazık ki iş dayandırılsın. Deyir fevkalede kimdi ki ben işi dayandırılsın. Baş başımıza tökülü deyir bizi ne rahat eylesiniz. Ne oldu be orada ne ses duydun? Biz pis gündeyi, evimizi bütün çuruklandı, yağış yaksak notka lazım düzeltmeyiz. Fevkaladenin 5 tane elimde mektubum var. Onu da getirin, dur burada. Gel buraya. Karşı edelim oğlum. Gel ona o sözünü yakıştıralım. Siz de. Fevkaladeden 5 tane mektubum var. Onlar tikintini dayandırmalıdırlar. Tam söz, bütün ehali buradan eğer dikmek istiyorlarsa, bütün ehalini buradan köçürmemiş, onların ihtiyarı yoktu tikinti aparmağa. Gedən hemen sənəti de size göstərdim. Fevkaladeden 5 tane mektubum gelirdi. Aydındır. Hara gitmiş. Oldu. Oldu. Dayandırıp bir boş şeyler. Yani o sənəti de indi sizə göstərərəm. Gedən mənim kameramdan da mənim arxadakı vəziyyətimi de görün çəkin. Görün arxada mənim olaq demək hardan görün iş görürlər. Və o işi bugün səhər saatlarında bağçamda uşaq ola ola başlamışdılar. Polis geldi bir təruz uşağa səbəb dayandılar. İndi ben geldim dayandırabilirim.